Əziz izləyicilər, bu videomuzda 9-cu sinifliyim riyaziyyat testindən kvadratik funksiya bölməsinin A variantını işləyəcəyik. Birinci suala baxaq. Deyir, hansı funksiyanın grafiki paraboladır? Burada görürük ki, C variantıdır. Birinci də C variantıdır. Çünki Y bərabərdir, mənfi 2-də 1, X kvadratı. Həm X'in dərəcəsi cütdür, həm də A mənfi 2-də 1-ə bərabərdir. Digərində, məsələn, A-da görürük ki, x məxrəcdədir, olmaz. Y-də x-in kvadratı məxrəcdədir. Sonra D-də x üstə gəl 2 məxrəcdədir. B isə xətti funksiyadır. Ona görə də C variantını götürürük. Sonra ikinci də qrafik hansı funksiyaya uyğundur? Baxırıq ki, bu modul işarəsi daxilində olan funksiyaya aiddir. Burada A böyükdür, 0, çünki qollar yuxarı yönəlmişdir. Sonra təpə nöqtəsinin koordinatlarına baxırıq. Absisi 3, ordinatı isə mənfi 2-dir. Onda bunu funksiya düstur şəklində yazsaq. Variant seçməyə başlayaq. A variantı uyğun gəlmir, C variantı da uyğun gəlmir, B variantı da uyğun gəlmir. Burada yalnız biz iki variant arasında qalırıq. Demək, burada görürük ki, X çıxağı 3 olduğuna görə Y variantıdır. Y variantı digər tərəfdən, bax, bu Y oxu ilə kəşmə nöqtəsinin absisin funksiyanın özündə yerinə qoyaq. Və baxaq, demək, x-ə 0 verəndə modulun içi mənfi 3, mənfi 3-dən də müsbət 3 çıxır. Müsbət 3-ü vururuq 2-yə 6, 6-dan da 2 çıxanda 4 edir. Görürük ki, 0, 4 nöqtəsi bu qrafiki ödədi. Bu funksiyanın qrafikini ödədi. Sonra keçirik 3-cüyə. Hansı funksiyanın qrafiki verilmişdi. Burada parabolanın birinci baxırıq ki, qolları yuxarı yönəlib. Demək, A böyükdür, sıfırdır. Sonra qrafikin absis oxu ilə kəşmə nöqtələrinə baxırıq. 3, 0 və mənfi 1, 0 nöqtələridir. Demək, parabolanın X oxunu kəsişmə nöqtələri ilə həmin tənliyin kökləridir. Ona görə də bunu düstur şəklində yazsaq. İndi bir də burada baxırıq ki, parabola Y oxu ilə, demək, 0, mənfi 3 nöqtəsində kəsişib. 0, mənfi 3 nöqtəsində kəsişib. Bu düsturu qurandan sonra bu nöqtəni də həmin düsturda yoxlayırıq. Burada indi variantlara baxsaq, görərik ki, elə A variantıdır. İndi 0 qoyaq yerinə, 0 qoysaq yerinə, 0 qoyanda 1, 0 qoyanda mənfi 3. Biri də mənfi 3-ə vuranda görürük ki, mənfi 3 eləyir. Demək, cavab A variantıdır. Sonra keçək 4-cüyə. 4-cüdə deyir, Y bərabərdir. X kvadratı üstə gəl 8X, üstə gəl 15 funksiyasının qrafikinin OX oxu ilə kəşmə nöqtələrinin koordinatlarını tapın. Koordinatlarını tapmaq ilə bu 3 ədilini götürüb, 0-a bərabər eləsək, bu kvadrat tənliyin kökləri ilə bu funksiyanın, bu qrafikin x oxu ilə kəşmə nöqtələrini verəcək. Y teoremini tətbiq eləsək, demək, 5 dəfə 3-ün 15 eləyir, sonra və hər ikisi mənfi. Y teoremini tətbiq etsək, görərək ki,
mənfi 5 ilə mənfi 3-ü vuranda müsbət 15, mənfi 5 ilə mənfi 3-ü toplayanda 8 eləyir və burada əks işarə ilə yazıldığına görə müsbət 8 yazılır. Demək, x-i 1 bərabər imiş mənfi 5-ə, x-i 2 bərabər imiş mənfi 3-ə. Deyir, x oxu ilə kəşmə nöqtələrinin koordinatlarını biz bilirik ki, x nöqtəsi x oxu üzərində yerləşən bütün nöqtələrin ordinatı 0-a bərabərdir. Ona görə mənfi 5 0 və mənfi 3 0 nöqtələridir. Bu da görürük ki, yenə A bəndidir. Bu 4-cü idi. 5-ciyə baxaq. 5-ci-də müxtəlif yolundan getmək olar. Düsturla da eləmək olar. Deyir, parabolasının təpə nöqtəsinin koordinatlarını tapın. Düsturla etsək, demək, M bərabərdir. Mənfi B bölünsün 2A. Burada da görürük ki, bu X kvadratı üstə gəl BX yoxdur. Yəni, B 0-a bərabərdir. O x-a vurulub ki, 0 olub. Yəni, bx həddi aradan çıxıb. O da ki, 0 bölünsün 2. O da bərabərdir 0-a. M-i 0-a bərabərdir. Bu, təpə nöqtəsinin absisidir. İndi təpə nöqtəsinin ordinatını da tapanda, ki, yenə bunu düsturla da eləmək olar, amma hasat yolu bu absisi qoyursan funksiyada yerinə, yəni 0-ı x-in yerinə yazanda 0 çıxaq 8 ilə mənfi 8-ə bərabərdir. Demək, təpə nöqtəsinin koordinatları 0, mənfi 8-dir. Sonra 6-cıya baxaq. Y bərabərdir 2 vurulsun, x çıxaq 5-in kvadratı. Funksiyasının azalma aralığını tapın. Funksiyanın azalma aralığı tapmaq üçün birinci növbədə funksiyanın təpə nöqtələrini təyin edirik. Təpə nöqtəsini təyin edirik və A-nı təyin edirik. X kvadratının əmsalını təyin edirik. Bunu müxtəsər vurma düsturu ilə açaq. İndi bunun təpə nöqtəsini tapsaq, absisini tapaq. Mənfi B bölünsün 2A ilə tapılırdı. Yerinə yazsaq, mənfi B, yəni mənfi 20-nin əksi 20 bölünsün 2A, 2 vurulsun 2, 4 edir. O da bərabərdir 5-ə. Bunun absisi 5-dir. Ordinatını tapmaq üçün, yəni N-i tapmaq üçün aparıb 5-i funksiyada X-in yerinə yazırıq. 2 vuraq, 5-in kvadratı 25. Çıxaq, 20 vurulsun 5, yəni x-in yerinə 5 yazdıq, üstə gəl 50 və bunu hesablasaq. Onda 0 edir, demək təpə nöqtəsinin koordinatları 5, 0-dır. Bunu düsturla yox, elə burada da görürük ki, 5 0-dır. Çünki bilirik ki, təpə nöqtəsinin koordinatları 5 düsturundan tapılır. Burada M təpə nöqtəsinin absisidir. N isə ordinatırdır. Burada da görürük ki, M-in yerinə 5 yazılıb. M demək burada 5-ə bərabər idi, N isə yoxdur, yəni 0-ə bərabərdir. Ona görə də N də 0-dır. Bunu elə birbaşa buradan tapmaq daha asan olardı, ancaq yenə də düsturu qoyduq, hesabladıq. İndi belə bir bu funksiyanın qrafiki, demək burada baxırıq ki, A da böyükdür 0, yəni qollar yuxarı yönəlmişdir. Bax, burada görürük ki, A 2-dir, qollar yuxarı yönəlib parabolanın qolları. Təpə nöqtəsi 5, 0-dır. Demək, absis oxun elə üzərindədir. Tutaq ki, bura 5 olsa, təpə nöqtəsi budur, qollar da yuxarıdır. Tutaq ki, belə bir dənə paraboladır.
bu parabolanın deyir azalma aralığını tapın. Biz bilir, görürük ki mənfi sonsuzluq 5 aralığında mənfi sonsuzluq 5 aralığına kimi bu funksiya azalandı. Çünki görürük ki qrafik üzü aşağı yenir. Demək azalandı. Ancaq 5 müsbət sonsuzluq aralığında artandı. Yəni qrafik gəldi təpə nöqtəsində, bir də başladı yuxarı qalxmağa. Demək burada artandı. Ancaq bizdən azalanı soruşur. Ona görə də mənfi sonsuzluq 5-i götürürük. 5 də bunun təpə nöqtəsidir. Daxildir. Mötərizəsi ilə götürürük. Bu da C variantıdır. İndi 7-ciyə baxaq. Y bərabərdir mənfi x kvadratı çıx 7x parabolası ilə y bərabərdir mənfi 7x çıx 1 düz xəttinin kəsişmə nöqtələrinin koordinatlarını tapın. Kəsişmə nöqtəsinin koordinatı demək, o deməkdir ki, bu qrafiklər kəsişir və düz xətti, bu da paraboladır. Bunlar kəsişir və elə bir kəsişdiyi nöqtənin koordinatları həm parabolanı, həm də ki, düz xətti ödəyir. Ona görə də bunları bir-birinə bərabər eləyib kəsişmə nöqtəsinin koordinatlarını tapırıq. Mənfi 7x-lər hər ikisi eyni işarəli gedir. Hər tərəfində mənfi 1-ə böləndə x plus minus 1-ə bərabərdir. İndi x-i 1 burada bərabərdir 1-ə, x-i 2 bərabərdir mənfi 1-ə. Həmin bu x-in qiymətlərini funksiyanın hansında istəyirsiniz, hansı daha asandır, onda qoyub y-i tapmaq lazımdır. Görürük ki, bu ikinci düz xəttin tənliyində x-i yerinə qoymaq daha asandır. Ona görə də yazıram. Çıx 1. X-i yerinə qoyuram. Mənfi 7 çıx 1. Mənfi 8 eləyir. Demək, bunun y-i 1 mənfi 8-ə bərabər idi və birinci nöqtənin koordinatı 1, mənfi 8-dir. İkinci nöqtənin də bu y-i 1 idi, y-i 2-ni tapaq. Mənfi 7, x-in yerinə mənfi 1 yazacaq. Çıx 1, o da bərabərdir. Mənfini mənfiyə vuranda müsbət. Çıx 1, o da bərabərdir 6. Demək, y-i 2-miz isə 6-ya bərabər idi. Nöqtəmiz, kəsişmə nöqtəsi mənfi 1, 6-dır. Demək, indi gedək variantları seçək. Variantlardan görürük ki, mənfi 1, 6, 1, mənfi 8, elə Y variantıdır. Səkizinciyə baxaq. Funksiya verilib. Deyir, funksiya üçün F2 üstəgəl F mənfi 2-ni hesablayın. Bunu hesablamaq üçün demək, f mənfi 2 nədir? Yəni, x-in yerinə 2 alır. Funksiyada hər yerdə x-in yerinə 2 yazacaq. Ona görə də indi yazaq, birincini qoyaq yerinə, 5 vurulsun, x-in yerinə 2 yazıram, 2-nin kvadratı, üstə gəl, 29 vurulsun, 2, minus, çıx 8, sonra üstə gəl,
Bu dəfə isə x-in yerinə mənfi 2 yazacağıq. Çünki x-in yerinə mənfi 2 durur. Yəni, hər yerdə x-in yerinə mənfi 2 yazılmalıdır. Burada 29 vurasın 2'dir. Burada 29 vurasın mənfi 2'dir. Onlar ixtisara gedirlər. Burada 5'i 2'nin kvadratı 4. 5 dəfə 4'ün 20. Sonra burada da mənfi 2'nin kvadratı da müsbət 4 eləyir. Və 5 dəfə 4'ün yenə 20. Sonra mənfi 8, mənfi 8, mənfi 16. O da bərabərdir. Demək 40'dan 16 çıxırıq. Qalır 24. Burada cavab 24'dür. Sonra 9-cuya baxaq. 9-cu da deyir ki, y bərabər mənfi x kvadrat üstə gəl 2x üstə gəl 8 funksiyasının ən böyük qiymətini tapın. Ən böyük qiyməti bu parabolanın görürük ki, a-sı kiçikdir 0. Yəni mənfidir. Və x kvadratının əmsalı olan a mənfi 1-ə bərabərdir. 0-dan kiçikdir. Onda qollar aşağı doğru yönəlmiş olacaq. Qollar aşağı yönəlmiş olacaq və təpə nöqtəsini tapaq. Ən böyük qiyməti elə təpə nöqtəsi olar. Düsturla tapaq. M bərabərdir. Apsisini tapaq əvvəlcə. Mənfi B bölünsün 2A ilə tapılır. O da bərabərdir. Mənfi 2 bölünsün 2 vurulsun A'daki mənfi 1. Mənfini mənfiyə böləndə müsbət, 2-ni mənfi 2-ni mənfi 2-yə böləndə müsbət 1. M 1-dir. N-i tapmaq üçün, yəni ordinatını tapmaq üçün təpə nöqtəsinin elə tapdığımız apsisi aparıb funksiyada yerinə yazacağıq. Demək, 1-in yerinə yazım. Mənfi 1, üstə gəl 10. Bərabərdir, mənfi 9. Demək, təpə nöqtəsinin koordinatları 1, mənfi 9-dur. 1, mənfi 9. Tutaq ki, bura 1-dir, bura mənfi 9-dur. Təpə nöqtəsi buradadır və parabolanın qolları aşağı doğru yönəlmiş olur. Burada da görürük ki, y-dir. Demək, mənfi 9-dan, yəni funksiyanın özü, funksiyanın qiyməti mənfi 9-dan mənfi sonsuzluğa doğru, yəni üzü aşağı doğru irəliləyir. Burada da ən böyük qiyməti mənfi 9-dur. Çünki mənfi 9-dan aşağı, y oxunun mənfi 9-dan aşağı hissəsini bu funksiya alır. Yuxarı hissəsini isə ala bilmir. Çünki qollar aşağıdadır. Ən böyük qiymət də baxırıq ki, elə təpə nöqtəsidir. Funksiyanın ən böyük qiyməti elə y funksiyanın qiyməti dediyinə görə y-in qiyməti nəzərdə tutulur. Bərabərdir mənfi 9-a. 10-cuya baxaq. Uyğunluğu deyir, müəyyən edin. Birincidə y bərabərdir. X çıxaq 3-ün kvadratı üstə gəl 4. İkincidə y bərabərdir. Mənfi x üstə gəl 3-ün kvadratı üstə gəl 4. Üçüncüdə isə y bərabərdir. X üstə gəl 3-ün kvadratı çıx 4. Burada təpə nöqtələrini bizə verib. Birincinin elə təpə nöqtəsinin qrafika görə, düsturda görə yazaq, funksiyaya görə yazaq. Demək, bu M-in qiymətidir. Bu isə N-in qiyməti. Bu M-dir, bu isə N-dir. M bura həmişə əks işarə ilə yazılır. Ona görə də təpə nöqtəsi 3, 4-dür. Birincidə
İkinci de təpə nöqtəsi. Mənfi 3. Çünki burada mənfi 3 yazılıb və 2 mənfi üstəgəl olub. 4-dür. Üçüncü də isə yenə mənfi 3, mənfi 4-dür. Təpə nöqtələri. Bunu da variantlarla yazsam. Demək, birinciyə mənfi A variantı mənfi 3, 4-dür. Mənfi 3, 4. Mənfi 3, 4 A variantı. Sonra təpə nöqtəsi mənfi 3, mənfi 4. Mənfi 3, mənfi 4 B variantı 3-ə gedir. Sonra 3, mənfi 4. 3, mənfi 4 yoxdur. Sonra təpə nöqtəsi 3, 4 D variantı 1-ciyə gedir. Sonra deyir ki, mənfi sonsuzluq mənfi 3 aralığında artandır. Bu yalnız bu funksiyaya aiddir. Demək, Y variantı 2-ciyə aiddir. Variantlar budur. Ancaq bu artandır. Bəndini izah edeyim. Demək, gördük ki, Y variantı 2-ciyə getdi. İndi onun izahını verim. Y bərabərdir. Mənfi X üstəgəl 3-ün kvadratı üstəgəl 4. Demək, burada təpə nöqtəsinin koordinatlarına baxsaq. M mənfi 3, N isə 4-dür. Yəni, bunu vursaq. A isə kiçikdir 0-dan. Demək, qrafikin qolları aşağı doğru yönəlmişdi. Demək, M mənfi 3, 4. Mənfi 3 tutaq ki, bura olsun, 4 bura olsun. Və buradan üzü aşağı olacaq. Üzü aşağı yönəlib. Burada deyir ki, mənfi 3, mənfi sonsuzluq, mənfi 3 aralığında artandı. Görürük ki, doğrudan da funksiyanın qrafiki mənfi sonsuzluq 3 aralığında artır, yəni üzü yuxarı gəlir. Sonra təpə nöqtəsinə çatdıqdan sonra isə üzü aşağı doğru hərəkət etməyə başlayır. Demək, mənfi sonsuzluq mənfi 3 artır. Buradan isə başlayır azalmağa. Mənfi 3 müsbət sonsuzluqda isə azalır. Ən böyük nöqtəsi isə, bax bu təpə nöqtəsi olan 4-dür funksiyanın qiymətinin. Uşaqlar, bu videomuzun da sonuna çatdıq. Əgər bu videonun sizə xeyri toxunursa, videomuza like atıb, abunə olmağı unutmayın.